Hazırda yollarda vəziyyətin necə olması haqqında məlumatları çatdıracağıq. Çünki intensiv olaraq təmizlik işləri davam edir və bu haqda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ayşən Cümşüdova bizə daha ətraflı məlumat verəcək. Ayşən, hər vaxtın xeyir, məhz o təmizlik işləri ilə bağlı, yollardakı vəziyyətlə bağlı sözü səndən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Biz izləyən bütün tamaşaçılarımızı salamlayırıq. Biz hazırda Sumqayıt şəhərindəyik. Bildiyimiz kimi ayın 8-dən etibarən ölkə ərazisində qarlı hava müşahidə olunur, şaxtalı hava müşahidə olunur və qar nə qədər öz əsrarəngiz görünüşü ilə insanları özünə cəlb etsə də fəsadsız da, problemsiz də yan keçmirdi. Belə ki, yollar buz bağlamışdı, səkilər buz bağlamışdı. Bu da avtomobillərin gəliş-gedişinə, vətəndaşların gəliş-gedişinə maneələr törədirdi. Ancaq xoşbəxtlikdən tez müdaxilə nəticəsində, aidiyyatı qurumların müdaxiləsi nəticəsində buzlu yollar buzdan təmizləndi, buzlara duz səpildi, qum qarışıq duz səpildi və həmin qumlar da yoldan təmizlənərək yollar tam təmiz şəkildədir. Hazırda biz elə Sumqayıt şəhərində də bunu müşahidə edə bilirik. Səhər saatlarında səkilərin buz bağlaması müşahidə olunsa da, ancaq indi hal-hazırda səkilərin də buzdan təmizləmə prosesləri həyata keçirilir. Elə biz hal-hazırda iş prosesini də yaxından görə bilirik. Səkilər tamamilə Sumqayıt şəhərində də buzdan təmizlənir və bu da vətəndaşların gediş-gəlişini tamamilə rahatlaşdıracaq, heç bir problemin olmadığını da biz burada görə bilirik. Onu da diqqətinizə çatdırım ki, səkilərdəki yaranan buz gün sutka ərzində 30 nəfərdən çox vətəndaşın sürüşərək yıxılmasına da gətirib çıxarmışdı ki, həmin vətəndaşlar xəstəxanalara yerləşdirilmişdi. Ancaq indi hal-hazırda səkilərin təmizlənməsi və bundan sonra da təmizlik işlərini həyata keçirməsi nəticəsində bu problemlər də aradan qaldırıldı. Hələ ki, bizim çatdırmaq istədiklərimiz bu qədərdir Sumqayıt şəhərindən. Qarşıdakı efirlərdə yaranacaq problemlər haqqında və yaxud da təmizlik işləri haqqında sizə yenidən məlumatlar çatdırmağa çalışacaq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik məlumatlara görə. Əməkdaşımız Ayşən Cümşüdova məhz Sumqayıt şəhərində yolların qardan təmizlənməsi prosesi haqqında ətraflı məlumat verdi.